İyulun 22-sində Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz keçəcək. Lakin səhər saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 25-28, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 752 mm civə sütunu təşkil edəcək. Çimərliklərdə suyun hərarəti 29-30 dərəcəyə çatacaq. Azərbaycanın əksər rayonlarında da hava şəraiti yağmursuz olsa da şimal-qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağışın intensivləşəcəyi, dolu düşəcəyi ehtimalı var. Bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi proqnozlaşdırılır. Şərq küləyi arabir güclənəcək. İstənilən hava şəraitində hər birinizə gözəl ovqat arzu edirik.